Ukrayna Prezidenti Volodymyr Zelenski sabiq prezident Mikhail Saakashviliyə görə Gürcüstana müraciət edib. Mən Gürcüstandakı bütün dostlarımıza və sadəcə vicdanlı insanlara müraciət etmək istəyirəm. Yəqin ki, indi hamı Mikhail Saakashvilinin vəziyyətini, səhətinin vəziyyətini görə bilərdi. Ona görə də mən Gürcüstan xalqına, Gürcüstanın hakimiyyət orqanlarına müraciət edirəm. Xüsusilə, milattan əvvəl mərhəmət göstərilməlidir deyə Ukrayna Prezidenti vurğulayıb.